10 noyabr 2020-ci il tarixində Azərbaycan, Rusiya və Ermənistan arasında bağlanmış bəyanatın vacib tərkib hissələrindən biri Azərbaycanla Naxtəvanı birləşdirən Zəngəzur dəhlizinin açılmasıdır. Bu dəhliz Cənubi Qafqazda siyasi əhəmiyyətə malik olmaqla yanaşı, həm də iqtisadi inkişafın təminatçısı və regionda iqtisadi əlaqələrin daha da möhkəmləndirilməsinə təbəvvül ola bilər. Hazırda bu məsələ Qərb ölkələrinin xüsusi diqqət mərkəzindədir. Bölgədə dayanıqlı sülhün təmin edilməsi bu dəhliizə Qərbün investisiyası cəlb etməsinə zəmin yarada bilər. Bunu reallaşdırmasında Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin keçmiş müşaviri, tanınmış politoloq Paul Goble deyib. Bu dəhlizin açılması Naxçıvanla Azərbaycan arasındakı əlaqələrin bərpası deməkdir. Burada üç iqtisadi amil var ki, onların da hər biri vacibdir. Birincisi Naxçıvanın iqtisadi fəaliyyətlərinin idxal edilməsi, ikincisi insanların məşğulluğunun təmin edilməsinə öz töhfələrini verəcək. Üçüncüsü isə bu Türkiyəyə birbaşa quru yolunun açılması deməkdir. Yəni ya qatarla ya da maşınla Bakıdan İstanbula getmək çox asan olacaq. Hesab edirəm ki, Amerika Birləşmiş Ştatları və Qərbi Avropa Zəngəzur dəhlizinin iqtisadi tərəflərində maraqlı olacaqlar. Əslində 10 noyabr bəyanatı həm də bu regionda iqtisadi inkişafa yönəlmişdi. Bu dəhliz Naxtəvanın təbii resurslarından səmərəli istifadəyə, sənayenin inkişafına öz töhfələrini verəcək. Qarabağda baş verən prosesləri yaxından izləmiş və araşdırmış Amerikalı jurnalist Tomas Koltsisə Zəngəzur dəhlizinin ticarət əlavələri baxımından hazırda ikində də müzakirə edildiyini vurğuluyor. Bu gün Ermənistan mətbuatında bir məqalə oxuyurdum. Onların hamısı Zətalilələri İlham Əliyevin "meqr əvəzinə Zəngəzur" ifadəsi istifadə etməsinə qarşı çox qəzəbləndilər. Zəngəzur vasitəsilə Türkiyəni Naxçıvana, Naxçıvanı Azərbaycanı, daha sonra mərkəzi Asiyaya bağlayan dəmir yol dəhlizinin çəkilməsi fikri möhtəşəm fikirdi. Türkiyəni və beləliklə Avropanı Azərbaycan və Xəzər dənizi vasitəsilə Çinə bağlayacaq mərkəzi nəqliyyat dəhlizi ilə bağlı Çində də düşünürlər buna həm də Əfqanıstan, Türkmənistan və Azərbaycanın daxil olduğu lapis lazuli ticarət dəhlizini misal göstərməyə olar. Hansı ki, Xəzər dənizi və ya İran üzərindən keçəcək. Bütün bunlar ümid edirəm ki, həyata keçiriləcək.